Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün 12 noyabr İstanbul'da Türk Şurası ölkələrinin 8-ci zirvə toplantısı keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev sammitdə iştirak edib. Elektron dövrdə yaşıl texnologiyalar və ağıllı şəhərlər mövzusunda təşkil olunan toplantıda liderlər bir çox mühüm məqamları, o cümlədən təşkilatın gələcəyini müəyyənləşdirən məsələləri müzakirə ediblər. Tarixi zirvədə Türkmenistanın müşahidəçi olaraq təşkilata qoşulması, 3-cü ölkələr və qurumlarla əlaqələrin müəyyənləşdirilməsi, təşkilatın gələcəyi ilə bağlı qərarlar qəbul olunub. Eyni zamanda liderlər iclasda regional və beynəlxalq iqtisadi siyasi vəziyyətlə bağlı fikir mübadiləsi aparıb. Əvvəlcə dövlət və hökumət başçıları birgə foto çəkdirib. Daha sonra Türkiyə dövlətinin başçısı Azərbaycan Prezidenti İlham Əliyevə Türk dünyasının Ali Ordenini təqdim edib. Dövlət başçısı tədbirdə çıxış edib. Qeyd edək ki, zirvə toplantısında sədrlik Azərbaycandan Türkiyəyə keçib. Şəhid əlilər və qazilər üçün Neşvə restoranında Nadim Əlixanovun təşkilatçılığı ilə tədbir keçirilib. Tədbirin məqsədi qazilərimiz olan qayğı və şəhid balalarına olan diqqət olub. Musiqili tədbirdə tanınmış müğənnilər Flora Kərimova, Adalet Şükürov, Elza Seyidcihan və başqaları iştirak ediblər. Beni danıştırmayın, ağlayacağım. Bu dünyada, bu dünyada doyabilmirəm. Ey! Mahallisizlere basası, mahallisizlerinde. Her birinci teşekkür ederim. Buraya gelen şehit ailelerine ve gazilere bizi sağlayıp geldi. Ve bizim hamımızın ana yurdu olan Azerbaycan bizim anamızdı. Bayrak bizim atamız sayılır bir olarak. Ona göre de bizim borcumuzdu ki bugünkü gün biz burada olanda sizin aileleriniz, dahi kişiler, yoldaşlarımız, oğullarımız gitti. Güzel bayramımızda. Şəhid ailələrinin evindən uğurluq edənlər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qaradağ rayonu Qobu Park yaşayış kompleksinin ərazisində yaşayan şəxslərdən biri rayon polis idarəsinin 10-cu polis bölməsinə müraciət edərək bildirib ki, evdə olmadığı müddətdə mənzilə daxil olan naməlum şəxs orada quraşdırılan kombi aparatını oğurlayıb. Həmin kompleksdə yaşayan daha 11 sakindən polis bölməsinə daxil olan eyni məzmunlu şikayət ərizəsində onların da evlərindən müxtəlif vaxtlarda kombilərinin oğurlandığı qeyd olunub. Hadisənin eyni yaşayış kompleksində və oxşar üsullarla törədilməsi polis əməkdaşlarında oğurluqların eyni şəxslər tərəfindən törədildiyinə dair əsaslı şübhələr oyadıb. Qaradağ rayon polis idarəsi və 10-cu polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində 12 evdən kombi aparatı oğurlayan şəxslər Sübhan Ağayev, Sənan Mustafayev, Orxan Nüsrətli və Talih Haqverdiyev qısa zamanda saxlanılaraq istintaqa təqdim olunublar və onlar ifadələrində törətdikləri hadisəni etiraf ediblər. Qeyd edək ki, kombilər oğurlanan zərər çəkənlərdən ikisi şəhid ailəsidir. Polis əməkdaşları tərəfindən oğurlanan kombilərin bir neçəsi saxlanılan şəxslərdən aşkar olunaraq maddi sübut kimi götürülüb. Şəhid ailələrinə məxsus kombi aparatlarının qısa zaman ərzində onlara qaytarılması təmin olunacaq. Faktla bağlı 10-cu polis bölməsində toplanan materiallar Qaradağ rayon polis idarəsinə göndərilib. Saxlanılan şəxslərin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Qaradağ rayon polis idarəsinə, ərazi üzrə polis orqanlarına və ya 102 xidməti zəng mərkəzinə məlumat verə bilərlər, deyə mətbuat xidmətindən bildirilib.
Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşının cinayət işi məhkəməyə göndərilib. Bu barədə Füzuli rayon prokurorluğundan məlumat verilib. Bildirilib ki, bu ilin iyul ayının 13-də Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin infrastruktur departamentinin 7 nömrəli imişli işarə vermə və rabitə sahəsində fəhlə işləyən Allahverdi İmanovun iş zamanı ağır dərəcəli bədən xəsarəti alması faktı ilə bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə başlamış cinayət işinin istintaqı tamamlanıb. İstintaqla müəyyən olunub ki, qeyd olunan müəssisədə elektrik mexaniki işləyən Əhliman Səfərovun texniki təhlükəsizliyi və əmək mühafizəsi qaydalarına riayət edilməməsi və əmək mühafizəsi qaydalarına riayət edilməsi vəzifəsi həvalə edilən şəxs kimi öz vəzifəsinin icraatına lazımi diqqət və ehtiyatlılıq göstərməməsi səbəbindən fəhlə Allahverdi İmanov işıqforun şüşəsini təmizləyərkən 7 metr hündürlükdən yerə yıxılıb və nəticədə ağır dərəcəli bədən xəsarəti alıb. Əhliman Səfərov cinayət məcəlləsinin 162.1 əmək mühafizəsi qaydalarını pozma maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində başqa yerə getməmək haqqında iltizam növündə qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi baxılması üçün aidiyyatı üzrə rayon məhkəməsinə göndərilib. Azərbaycanda orta yaşın 2045-ci ildə 40-a çatacağı proqnozlaşdırılır. 2035-ci ildə Azərbaycanda orta ömür uzunluğunun 78 yaşa çatacağını proqnozlaşdırırıq. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında çıxışı zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib. Bundan başqa, onun sözlərinə görə hazırda Azərbaycanda orta yaş 26-da. Bu rəqəmin 2045-ci ildə 40-a çatacağı gözlənilir, deyə Nazir əlavə edib. Daxili İşlər Nazirliyi Oğuz rayonunda polis əməkdaşının həyatının itirdiyi yol qəzası ilə bağlı məlumat yayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, noyabrın 12-sində saat 4 radələrində şəhərin ərazisində Şamxal Seydəliyev idarə etdiyi Mercedes markalı avtomobili yolun kənarındakı ağaca vurub. Nəticədə müxtəlif bədən xəsarətləri alan sürücü xəstəxanaya aparılarkən yolda həyatını itirib. Sərnişin Səfərovun vəziyyəti isə orta ağırdır. Oğuz rayon polis şöbəsi tərəfindən araşdırma aparılır. Qeyd edək ki, yol qəzası arasında həyatını itirən və yaralanan şəxslər Oğuz rayon polis şöbəsinin əməkdaşlarıdır. Ermənistanda nasist cinayətkarları qəhrəmanlaşdırırlar. Buna sübut kimi İrəvanda Qaregin Nicaya abidə ucaldılmasını göstərmək olar. SSRİ dövründə onun əməllərinə görə edam edilməməsinin səbəbi həmin vaxta dək ölüm hökmünün ləğb edilməsi olub. Bunu Rusiyalı hərbi ekspert Nasionalnaya Obarona jurnalının baş redaktoru Igor Karatchenko Rusiya İnformasiya və Mədəniyyət Mərkəzinin təşkil etdiyi dəyirmi masada bildirib. Təsadüfi deyil ki, Azərbaycan ərazilərini işğal etmiş ermənilər bir vaxt mövcud olmuş şəhərlərin əvəzində yandırılmış torpaqlar qoyub getdilər. Ermənilərin bu ərazilərdə törətdikləri vəhşiliklər də nasistləri xatırladır, deyə Karetschenko əlavə edib və beynəlxalq ictimaiyyətin bu faktları müzakirə etməməsinə təəssüfləndiyini bildirib. Karetschenko Azərbaycanın 2-ci Dünya müharibəsindəki qələbəyə töhfəsini vurğulayaraq, Azərbaycanın nefti olmasaydı bu qələbənin qeyri-mümkünlüyündən danışıb. Azərbaycan SSR-nin 2-ci Dünya müharibəsindəki qələbəsində ən vacib amil olub. Rusiya və Türkiyə arasında qarşılıqlı əlaqələr haqqında sualı cavablandıran Karatchenko, ümumilikdə ölkələr arasında münasibətlərin çox yaxşı inkişaf etdiyini, lakin bəzi məsələlərdə ziddiyyətlərin mövcud olduğunu qeyd edib. Ümumilikdə Türkiyə Rusiyanın vacib tərəfdaşıdır. Rusiya Türkiyənin ondan silah almasını müsbət qarşılayır, deyə o bildirib. Eyni sualı cavablandıran rusiyalı politoloq, Siyasi Araşdırmalar Mərkəzinin direktoru Sergey Markov ölkələrin Qarabağla bağlı məsələlərdə çox fəal əməkdaşlıq etdiyini bildirib. Onun sözlərinə görə Türkiyənin NATO-ya üzvlüyü ona Rusiya ilə münasibətləri inkişaf etdirməyə mane olur. Əfqanıstanda məsciddə partlayış törədilib. Hadisə nəticəsində yaralananlar var. Partlayış ölkənin şərqində yerləşən Nangarhan əyalətində cümə namazı zamanı baş verib. Bu barədə hadisə şahidləri məlumat verib. Nəticədə 16 nəfər yaralanıb.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 13-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz 12-14 dərəcə isti olacaq. Bakıda gecə 6-8, gündüz 12-14 dərəcə isti gözlənilir. Atmosfer təzyiqi 770 mm civə sütunundan 767 mm süvə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-5, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə, gündüz 0 dərəcə şaxtadan 5 dərəcəyə dək isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.